Qarabağ məsələsi həll olunana qədər mən heç yerə getməyəcəm. Tonkret az xəbər verir ki, dünən qondarma qurumun parlamenti Rusiyadan qaçaraq Qarabağa köçən oligarx Ruben Vardanyanla görüş keçirib. Qondarma parlamentin vissespikeri Vardanyanın Qarabağ vətəndaşlığını alaraq Qarabağda məskunlaşmasını alqışlayıb. Qarabağın gələcəyi məsələsi təkcə bura yaşayanların deyil, bütün ermənilərin problemidir. Qarabağın xeyrinə bütün imkan və potensialdan istifadə etməyə hazıram Vardanyan deyib. Rusiyaya arxa çevirərək dabanına tüpürüb qaçan nankör Vardanyan Qarabağa 3 əsas məqsədlə Qarabağın statusu, təhlükəsizlik və sosial-iqtisadi inkişafı ilə əlaqədar gəldiyini açıqlayıb. Təkcə hərbi təhlükəsizlik deyil, həm də informasiya təhlükəsizliyinin təmin edilməsi vacibdir. Qarabağ məsələsi həll olunmayana qədər mən heç yerə getməyəcəm. Bu məsələlər ətrafında sıx birləşməyimiz lazımdır, deyə Vardanyan çərənləyib.